Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən terror hücumuna məruz qalan millet vəkili Fazil Mustafa hadisə ilə bağlı ilk açıqlama verib. O, Haqqın Az saytının rəhbəri Eynullah Fətullayev ilə əlaqə saxlayıb. Oxu24.com xəbər verir ki, Fazil Mustafa jurnalistə açıqlamasında bunları deyib. Evə qədər sürdüm. Maşını qaraja daxil etmək istəyəndə birdən nə olduğunu başa düşmədim. Pultun düyməsini sıxıb qaraja daxil olmağa hazırlaşırdım. Birdən maşının partpresi silkələndi. Çiynimdə dəhşətli ağrı hiss eləyirdim. Millət vəkilinin sözlərinə görə sonra qapını bağlayaraq təcili yardım və hüquq mühafizə orqanlarına məlumat veriblər. Təcili yardım maşınında özümü təhlükəsiz hiss edəcəyim xəstəxanaya aparılmağı xahiş etdim. Amma çox qan itirmişdim. Bədənim əsirdi, daha heç nə xatırlamıram. Danışıq zamanı Fazil Mustafa'nın həyat yoldaşı və oğlu da yanında imiş. Həyat yoldaşı əlavə edib ki, atışma qorxulu olub. Fazil Mustafa isə möcüzə baş verdiyini əlavə edib. Özüm də başa düşmədim ki, necə sağ qaldım. Allah saxladı. Möcüzə oldu. Xatırladaq ki, dünən Zabrat qəsəbəsində yerləşən evinin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə avtomat silahdan çoxsaylı atəş açılıb. Fazil Mustafa iki güllə yarası alıb. Çiyin nahiyəsindən və ayağından yaralanan millət vəkilinə ilk olaraq kliniki tibbi mərkəzində həkim müdaxiləsi edilib. Sonra isə deputatın təhlükəsizliyini daha yaxşı təşkil olunması məqsədilə o, hüquq mühafizə qurumlarından birinin hospitalına aparılıb. Mənbə Haqqın Az.